Hər il mayın 8-i dünyada beynəlxalq talasemiya günü kimi qeyd edilir. Hazırda Azərbaycanda 3280 nəfər talasemiyalı xəstə var. Son illər ölkəmizdə talasemiya xəstəliyinin müalicəsi və diaqnostikası sahəsində mühüm tədbirlər görülüb. Xəstələrin donor qanına və dəmirqovucu dərman preparatlarına ehtiyacının tam ödənilməsinə, onların sağlamlıq vəziyyətinin yaxşılaşmasına imkan yaradıb. Talasemiya daşıyıcısı olan əhalimiz, dediyimiz kimi əhalinin 4%-i daşıyıcıdır. Qohum nigah nəticəsində bu daşıyıcılıq ehtimalı daha da çoxalır. Amma sağ olsun dövlətimiz tərəfindən qəbul olunan qanuna görə artıq qohum nigah qadağa verildiyi üçün düşünürəm ki, bu da bizə köməklik göstərəcək və tək talasemiya deyil, digər irsi xəstəliklərin də qarşısını almış olacağıq. Talasemiya mərkəzinin icraçı direktoru onda bildirdi ki, bu xəstəliyin tam müalicəsi mərkəzdə növbəli şəkildə və donor olduğu halda mümkündür. Donor isə hal-hazırda mərkəzdə yalnız bacı və qardaşdan olur, bu isə 25% ehtimaldır. Eyni zamanda bayaq da qeyd elədiyimiz kimi talasemiyanın radikal müalicə üsulu olan sümükliyinin transplantasiya əməliyyatları 2014-cü ildən etibarən mərkəzimizdə icra olunmağa başlamışdı. Hal-hazırda 212-ci xəstəyə sümükliyi transplantasiyası əməliyyatı icra olunmuşdur. Və bu halda da biz həmin xəstəliyin qarşısını almağa çalışırıq. Əldə etdiyimiz nəticələr dünya praktikasında olan nəticələrlə həmən-həmən eynidir. Sümükliyin transplantasiasında əsas məqsəd xəstəliyin tam sağalmasına nail olmaqdır. Gələcəkdə yaxın qohumlardan başqa digər şəxslərin də donor olması üçün kök hüceyrə donoru bankı yaradılması nəzərdə tutulub ki, bu da xəstələrin tam sağalması və uyğun donor tapmalarına kömək deməkdir. Məlum olduğu kimi, talasemiya irsi xəstəlikdir və hər kəs daşıyıcı ola bilər. Odur ki, övlad dünyaya gətirmədən əvvəl cütlüklərin tibbi müayinələrdən keçməsi vacibdir. Bəs görəsən, indiyə qədər neçə cütlük nigah öncəsi tibbi müayinənin cavabından asılı olaraq istəyindən vaz keçməli olub. Mövzu ilə bağlı Ədliyyə Nazirliyinin mətbuat xidmətindən məlumat aldıq və cavab olaraq bildirildi ki, tərəflər yalnız tibbi müayinədən keçdikdən və bu barədə müvafiq arayışı əldə etdikdən sonra nigaha daxil olmaq üçün müraciət edə bilərlər. Tibbi müayinənin nəticələri həkim sirri olduğundan nigaha daxil olmaq haqda ərizəyə əlavə edilmir. Yəni, tibbi müayinənin nəticələri nigaha daxil olmağa mane olmur. Tərəflər nigaha daxil olmaq üçün müraciət etdikdən sonra ərizənin geri götürülməsi ilə bağlı müraciət edə bilərlər, yaxud nigahın təyin edildiyi tarixdə qeydiyyat şöbəsinə müraciət etməməklə nigahın qeydiyyatından imtina edə bilərlər.